Atam 20 yanvar hadisələr zamanı həlak olub. Mən dövlət qulluqçusuyam. Əmək haqqımdan tutulan vergilərlə bağlı güzəşt əldə etmək hüququm varmı? Vergi Məcəlləsinin 1 yanvar 2023-cü ildən qüvvəyə minmiş müddəalarına əsasən 1990-cı il yanvarın 20-sində SSR qoşunlarının müdaxiləsi nəticəsində habelə Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi zamanı həlak olmuş şəxslərin valideynləri, arvadları, ərləri və övladlarının hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 100 manat məbləğində azaldılır. Qeyd olunanlara uyğun olaraq, əsas iş yerində əldə etdiyiniz aylıq muzlu gəlirlərinizin 100 manat hissəsi gəlir vergisindən azaddır.